Burası Real TV Ağdam'dan xəbər verir. Biz hazırda Təzəkənd kəndindəyik. Bugün bura gəlməyimizin əsas məqsədi İsrailli jurnalistlər Ağdam'a səfər edəcəklər. Biz birazdan Ağdam'ın mərkəzinə doğru irəliyəcəyik və İsrailli jurnalistlər burada ermənilərin törətdiyi vandalizmlə tanış olacaqlar. Qeyd edim ki, İsrailli jurnalistlərdən Din Şumer Elmas, İsrail Haymon qəzetinin müxbiri və Ariye Gut, The Jerusalem Post və The Jewish Press qəzetlərinin siyasi şərhçisi bura səfər edəcək. Onlar səfər müddətində Ağdam Cümə Məscidini, Dram Teatrını, İmarəti, Qiyaslı Məscidini, Çörək Muzeyinə baş çəkəcəklər. Oradakı hazırki vəziyyətlə daha yaxından tanış olacaqlar və onların sabahda səfərləri planlaşdırılır, hansı ki Füzuliyə, Zəngilana və Qubadlı istiqamətlərinə də səfərləri nəzərə tutulub və biz səfər boyunca bütün ətraflı məlumatları sizə təqdim edəcəyik 2 gün boyunca. Odur ki, növbəti buraxılışlarımızı izləməkdə qalın, çünki İsrailli jurnalistlərin biraz sonra səfəri barədə daha ətraflı məlumatı məhz Real TV-dən ala biləcəksiniz.